Çoxdandır Saf Travel-dan əməkdaşlıq edirəm. Mənim bir çox xarici səfərlərimi, istər olsun Azərbaycan daxili səfərlərimi Saf Travel-la əməkdaşlığımız nəticəsində edirik. Çox razıyam mən bu Travel-dan və bir çox viza məsələlərimi, problemli viza məsələlərimi Saf Travel-la həll etmişəm. Həm çox komfortludur, həm çox belə deyim, endirim edirlər mənə. Samirə xanıma təşəkkür edirəm. Çox sağ olsun, mənə çox gözəl endirimlər edir. Ailəmlə birlikdə, bilirsiniz ki, uşaqlarla biraz çətin olur. Ona görə də bu yolda mənə çox dəstəkdirlər. Bir çox viza məsələlərimi, problemli, hətta qohum tanışla da nə lazım olursa mən Saf Travel-a müraciət edirəm. Hal-hazırda da əziz tamaşaçılar, çox gözəl kampaniyalar var. Artıq yay gəlir. Yayda nə etmək lazımdır? İşi bir kənara qoyursan, dincəlmək lazımdır. İyun ayı boyu gözəl kampaniyalar var. Antalya, Misir, Montenegroya çox sərfəli qiymətdə, əziz tamaşaçılar, gözəl bir paket var. Odur ki, vaxt itirmədən yaxınlaşın Saf Travel-a və yararlanın. Əsas güvəndir, mən sizə deyim ki, və rahatçılıqdır, hansı ki, qarşılama prosesidir. Yəni bunların hamısını çox yüksək səviyyədə Saf Travel məharətlə yerinə yetirir. Və bilirsiniz ki, mənim də tanışlarımda olub ki, ətrafda olub ki, çox vaxt gediblər, aldanıblar, oteldə problem olub, otaqda problem olub. Deyiblər ki, şəkildə, videoda başqa cürə görsənir otel, belə başqadır. Ancaq bu problemlərin heç biri Saf Travel-da yoxdur. Mən deyərdim ki, çox yüksək səviyyədə və komfortlu şəkildə və ən əsası da sizin büdcənizə uyğun şəkildə Saf Travel-dan bu kampaniyaları siz əldə edə bilərsiniz. Hətta bildiyim qədərilə sizin bir Qarabağ eşqiniz də var, Qarabağa getmə eşqiniz də var. Bəli. Dəfələrlə səhnə alma şansınız olmasına rəğmən müxtəlif səbəblərdən Bəli, gedə bəli, bəli. bilməmisiniz Hələ və ki alınmayıb. Bəli, Samirə xanım da sizə təklif etdi ki, biz sizin Qarabağ turunuzu təşkil edə bilərik. Məsələn, İnşallah. Mən sizə deyim ki, ən gözəl turlardan biridir Qarabağ turu. Çünki bizdə də insanlar hal-hazırda çox buna tələbat çoxdur, çox istəyirlər, gedib gəzib görmək istəyirlər. Ona görə də əziz tamaşaçılar, Qarabağ turumuz da mövcuddur. Mütləq yararlanın. Düşünürəm ki, o torpaqlara getmək, güvənli şəkildə getmək, səyahət etmək, turlar daxilində münasib qiymətlər də var paketin içində. Yəni istifadə edə bilərsiniz. Yol gedir düz Şuşaya, heyranıq biz Şuşaya. Gör neçə igid oğul salındı iz Şuşaya. Tav Travel şirkəti xaricdə təhsilə start verdi. Bizim şirkət Türkiyəyə, Qazaxıstana, Rusiyaya və Özbəkistana %100 sadəcə və sadəcə attestatla təhsil imkanı yaradır. Bizim şirkət yataqxana və yaxud oturum icazəsi almağa tələbələrə kömək edir. Və həm də universitetə ixtisas seçiminə də kömək edir. Həm doktorantura, həm bakalavr və magistratura pilləsində sizə təhsil almağa kömək edir. Təkcə bunlar yox, həm də ki, hibrid, qiyabi və əyani formada təhsil mövcuddur və ən əsasən uyğun qiymətlə sizi gözləyirik.